söz. Dön, dön, dön sana. Tamam, dön sana. Babra çolgalama. Baba şu çan da oralardı gaga. Seh, bak, bak. Gürlü bağdı. Burada gürlü bağdı. Şu anı gürlü bağdı. Bu da, ben bildiğime göre. Atatürk prospektiydi. Ya da Heydar Aliyev prospekti. Bak, şu an burada olmalıdır. Ben bildiğime göre. Hadi magazin. Kaydanda ne ağzında var? Haa, mıyır. Her şey var. Yetti. Geçer. Elmanı söylüyor. Sür. Ha, elmanı kimdi ki onu söylüyor? Ya, omuz adı. Ha, buralar ne cümle de. Buralar çordan. Mesela meçidi var ya. Bu 17 tane. 17 tane mescid, 17 blok, 17 mehle. Hem mehle hem bir mescid var. Buran muskanlı olubdu, yok dündü. Deyə bax bura, musiqi məktəbidir, yoxa çıxardıqlar, dağıdıqlar. Hayır, sən öğrencilerini gör, girib aşağı məhliyə. Aşağı bağlıdır, bağlıdır, o tərəfdir. Ha, getdik məsizdə. Ora bax, ora bax, cənnətə bax, turbazıya, yuxarıya bax, yana bax. Əmir Almonin, Həccətullah, Azanda. Burada Şuşa bazarıdır. Qədim Şuşa bazarı. Buradan da bax, qalırsan həmin bulağa, Mamayya. Sən deyil, Allah qəbul etsin, namazını qıl. Rahat şeyle, deyilir bir düz bu maşının kabağını. Bir de düz bırak. Haa Samir, bak düşürüm inşallah ki yukarı Cövhər Ağa Meçidindən yukarı Cövhər Ağa Meçidi buradan düşürüm ağzı aşağı Sümehli. Qərb yerdir, qərb seyir. Binada yaşayan var deyəsən ki, 5-ci mərtəbədə. Bu ermənilər burada, yavrusu gündə yaşayır oraya. Güzelliğe bak ya. Dəhşətdir. Telefonda biraz yaxşı düşmür. Canlı öz gözündən görmək başqa şeydir. Aşağı görəm məscid. Məscid. Allah rəhət etsin. Viran qoyublar. Minare çıkmıştı. Bu aşağı Cövhər Ağa Meçidi de. Səhv eləmirəm. Bura yuxarıda bura aşağıda. Buralar xarabaxana deyib. Baxmayıblar. Bura doğrudan gözəl yerlərdir. Adam gəlib burada yaşayır. Təmiz hava, təmiz su. Allah lənət eləsin. Oğraşda deyəndə ki, onlar yaşamıyorlar, onu zəhv edirik. Yəni, biz de bir zəhv edirik, burada yaşayırlar da. O yüzden de çıxmaq istəmirmişlər. Yəni, ən bağlıca deyirlər, alınan yer buradır. Qisasınız alındı. Elşən, Əli, Mamed, Mahir, Zeynal Abdin, ruhunuz şad olsun. Allah bütün şəhidlərimizin ruhunu şad olsun. Ölçü Əhmət Mimu Abidəsi, aşağı Cövhər Ağa Meçidi, 18-ci əsr Şuşa şəhəri. Minare buradan qalxırdı, nə mən bilən? Oradan da qalxırdı.
Ha, obisinden. Ağacı kalçalar da düzüler içeri. İnşallah. Tamir olmaz. Eskilerimizden yazı. Barda okudum bunu. Çok ala mehlesinde yazık da inşallah yerin hardsa takla. Elhamdülillah. Şuşa'nın pik noktası. Şuşa'nın telesentri deyilen yerdi bura. Şuşa'nın pik noktasıydı. Bütün Şuşa, orada Xan kəndi, Qaybalı kənd, Xərfəli kənd, o tərəfdə Kosalar, Quşçular, hamısı nə o tərəflərdədir. Bax bu da Şuşadır bu belə. Baba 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 baba. Möhtəşəm bir görüntü. Hamısı görsənir də. Bax indi biraz yaxınlaşdırım. O Birma küçəsini sökürlər. Üçün söküblər, dördüncüsü qalıb. Köhnə binaların hamısını sökmək lazımdır. Şuşada gözəl evlər tikilsin. İnşallah hamısı da olasıdır. Görək Allahın köməyi ilə. Bax, Qastinsan binası görsənir. Buradan. Daha da o biri dağlar da görsənir. Çox belə gözəl bir mənzərə açılır buradan. Havası da ki, havası. Dərman da, dərman. Buranın havası. Allahın da üçün 2 gündür gəlmişik, yanaqlarımız qızarıb. Cıdır düzdür inşallah. Cənnət deyə cənnət. Cənnətin qara bax. Zeynətin qara bax. Bu da cıdır düzdür. Konsert olan yer. Şuşa Azərbaycanın ən gözəl yeri. Həqiqətən də. Hayda, 30 ildir bizimlə haqlımız olmuyor. Biz nələr burada unutmuşuq. Dağların qoyunu. Bəh, bəh, bəh. Zəfər yolu çəkir.